Vəçorumuz Ukrayna. Rusiya Qara dənizdəki gəmilərində kalibrləri yenidən doldurub və aviasiyanı hücuma hazırlayır. Bunu əhaliyə video müraciətində Nikolayev vilayətinin hərbi administrasiyasının rəhbəri Vitali Kim deyib. Vilayət əhalisini hava hücumundan müdafiə sistemlərinin həyəcan siqnalını izləməyə çağıran administrasiya rəhbəri gün ərzində Həştərxandan yeni raket zərbələrinin olacağını da istisna etməyib. Qeyd edək ki, düşmən ordusu Ukraynanın bir neçə şəhərinə ardıcıl raket zərbələri endirib, ölən və yaralılar var. Два вопроса. Первое, то есть корабли опять выходят в Черное море, перезарядили ли они калибры эти и готовятся на взлет опять с Астрахани, то есть эти группировки. Гипотетически будут, может быть еще удары, поэтому следите за сигналами воздушной тревоги, не пренебрегайте своей безопасностью. Второе, то что я прошу, то есть в частности по Николаевской области, нам надо ограничить в час пик потребление электричества. У нас нет прилетов, слава богу, по критической инфраструктуре, но мы должны помочь остальным регионам для того, чтобы единая система.